Aziz izleyiciler, biz Masallı Şehri Digah Qəsəbəsi Tam Orta Məktəbinin qabaqçıl və nümunəvi sinif şagirdləri siyasətinə təqdim edilmiş Ayan balamızın evi ünvanındayıq. Eyni zamanda Ayan balamız qabaqçıl və nümunəvi sinif şagirdləri siyasətinə təqdim edildiyi üçün Prezidentimizin və dahilərimizin çəki olan Sağdaş Təhsil adlı kitablarında, jurnallarında məktəbin qabaqçıl şagirdi kimi çəki dərc edildi, haqqında məqalələr və məlumatlar yer alıb Respublika səviyyəsində paylaşdırılacaq. Gözəl qızımızı daha dərindən və daha yaxından tanıyaq. Gözəl qızımızın adı, familiyası nədir? Ayan Abdullayeva Əsəd. Abdullayeva Ayan Əsəd qızı. Masallı şəhərinin hansı qəsəbəsində və neçə sinifində təhsil alırsan? Digah kəndi 4 dayı tam ortaməkdə. 7-5 sinifiniz şagirdisən. Gözəl qızımız böyüyüb inşallah hansı peşəyə sahib olmaq istəyir? Rəsim müəlliməsi olmaq istəyir. Rəsim müəlliməsi olmaqda ötürü və yaxud da hər hansı bir peşənə sahib olmaqda ötürü nə etmək lazımdır? Daha çox çalışmaq lazımdır. Məktəb üzərində ən çox sevdiyim müəllimlərdən biri kimdir? Aynur müəllim. Müsahibimizin sorğularını götürdükdə bildirdi ki, bütün təhsilsevər və təhsil verən müəllimlərimi çox sevirəm. Başda Aynur müəlliməm, rəsim xətt müəlliməm, Aynur müəlliməm olmaq şərti ilə. Və biz də bütün təhsilsevər və təhsil verən müəllimlərimə təşəkkürümüzü bildiririk gözəl bala. Başda Aynur müəlliməm olmaq şərti ilə. Burada səni izləyənlərə, burada sənə diqqət yetirən müəllimlərə, təhsilsevər, təhsil verən müəllimlərə, təhsil alan şagirdlərə ürək sözləri nə ola bilər gözəl bala? Bəli, eyni zamanda müsahibimizin gözəl rəsim bacarığı var. Gördüyünüz kimi rəsim bacarıqları göz önündədir və onun fəxri fərmanları və diplomları kurslardan qazandığı nailiyyətlərdə onun qarşısındadır. Və çalışmayan tək bir şey o da jurnalda, kitabda dərc edilməsidir və televiziyada dərcləndirilməsidir. O da həyata keçirilir. Gözəl qızımızı bir tərəfə təbrik edirik. Onlara daim olsun, ali məktəbə qəbul olsun. Sağ ol. Bacılar, müəllimlər və şagirdlər. Biz bu günləri Salyan rayonunun Kərimbəyli kəndində Əliyev İbrahim İntiqam oğlu ilə bağlı çəkilişə gəlmişik. Bir dənə atmam yalı deyən ama atanın adını deyəcəm. Əliyev İbrahim İntiqam oğlu. Çox gözəl. Neçənci ildə anadan olmuşsan? 2016. Hansı kətdə? Kərimbəyli. Çox gözəl. Neçənci ildə məktəbə getmişsən? 2021. Neçənci ildə oxuyursan? 5-9 sənə. Hansı fənləri çox sevirsən? Riyaziyyat. Böyüyəndə kim olmaq istəyirsən? Çox gözəl. Atanın adı nədir? Atasının adı nədir? Əliyev İntiqam Cəmalov. Əliyev İntiqam Cəmalov. Ana haqqında da deyən? Əliyev Asil Tofiq qızı. Neçə qardaş, neçə bacısınız? 5 qardaş, 3 bacı. 3 bacı. Çox gözəl. Böyüyəndə nə olmaq istəyirsən? Polis? Polis. Çox gözəl. Mən də sənin sinif rəhbərin və direktoruna təşəkkürümüzü bildiririk, minnətdarımızı bildiririk və sənin üstündə əziyyət olan valideynlərinə yenə də minnətdarıq ki, belə gözəl bir övlad böyüdür. Sağ ol, səni təbrik edirik. O gün olsun universitetə qəbul ol. Gələk bizə bir də səni təbrik edək. Uğurlar sənə. Əziz izləyicilər, biz Masallı Şəhəri Digah Qəsəbəsi Tam Orta Məktəbinin nümunəvi sinif şagirdləri siyasətinə təqdim edilmiş Hüseynova Aytən balamızın evi ünvanındayıq. Eyni zamanda Hüseynova Aytən balamız rəhbər şəxslər tərəfindən qabaqçıl şagirdlər siyasətinə təqdim edildiyi üçün gözəl balamızı təbrik edirik, uğurları daim olsun inşallah. Və Aytən qızının sözünü təqdim eləsin və onu daha yaxından dinləyək. Adın familiyə nədir gözəl qızı? Hüseynova Aytən kim qızı? Elmir. Masallı şəhərinin hansı qəsəbəsində və neçənci sinifində təhsil alırsan? Digah qəsəbəsindəyəm, 7-ci sinifdə. 7-ci sinifinin şagirdisən. Gözəl qızımız inşallah böyük nə olmaq istəyir? Müəllim olmaqda ötürü və yaxud da hər hansı bir peşənin sahibi olmaqda ötürü nə etmək lazımdır? Oxumaq və daha çox çalışmaq lazımdır. Məktəb üzərində ən çox sevdiyim müəllimlərdən biri kimdir? Ən çox sevdiyim müəllimlərdən biri kimdir? Kim? Ülkər müəllim. Eyni zamanda müsahibimizin sorğularını götürdük və bildirdi ki, bütün təhsilsevər və təhsil verən müəllimlərimi çox sevirəm. Başda Ülkər müəlliməm olmaq şərti ilə. Uğurların daim olsun gözəl bala, ali məktəbə qəbul olasan, səsin daha da yüksəklərdən gəlsin. Əziz
izleyiciler, biz Masallı şəhərinin qabaqcıl və nümunəvi sinif şagirdləri siyasətinə təqdim edilmiş Həsənov Vüsal balamızın ev ünvanındayıq. Eyni zamanda Həsənov Vüsal balamız rəhbər şəxslər tərəfindən qabaqcıl şagirdlər siyasətinə verildiyi üçün gözəl balamızı təbrik edirik, uğurları daim olsun inşallah. Vüsal balamız özünü təqdim eləsin, onu dinləyək. Adı familiya nədir gözəl balam? Kim oğlu? Həbib oğlu. Masallı şəhərinin hansı, neçə sayılı məktəbinin neçənci sinifində təhsil alırsan? 4-cü sinifin şagirdisən. Gözəl balamız inşallah böyüyüb hansı peşənin sahibi olmaq istəyir? Həkim olmaqdan ötürü və yaxud da hər hansı bir peşənin sahibi olmaqdan ötürü nəyə mənasıdır? Dərs olmaq lazım. Və daha çox çalışmaq lazım. Məktəb üzərində ən çox sevdiyi müəllimlərdən biri kimdir? Zəminə müəllim. Müsahibimizin sorğularını götürdükdə bildirdi ki, bütün təhsil sevər və təhsil verən müəllimlərimi çox sevirəm. Başda Zəminə müəllimə olmaqdadır. Uğurların daim olsun gözəl balam. Müsahibimizin nurani bir babası var. Demək olar ki, babası, əmisi sayılır. Babamız gözəl bir xeyir dua versin. Vüsal balamıza və onu dinləyək. Səsi daha da yüksəklərdən gəlsin və gələk bundan da gözəl təkişdir. Əziz izləyicilər, biz Masallı şəhəri Əlçivan qəsəbəsi tam orta məktəbinin qabaqçı nümunəvi şagirdləri siyasətinə təqdim edilmiş Dadaşova Zəhra Yağmur balamızın ev ünvanındayıq. Eyni zamanda Dadaşova Yağmur balamız rəhbər şəxslər tərəfindən qabaqçı şagirdlər siyasətinə təqdim edildiyi üçün gözəl balamızı təbrik edirik, uğurları daim olsun inşallah. Və bizim Yağmur qızımız sözün daha dərindən təqdim eləsin və Yağmur qızımızı daha yaxından tanıyaq. Adın familiya nədir gözəl qızım? Arzularımı yeni yetirəcəksən inşallah. Gözəl qızımız Masallı şəhərinin hansı məktəbi? Məktəbində və neçə sinifdə təhsil alır? Altın sinifin şagirdisə, gözəl balamız inşallah böyüyüb müəllim olmaq istəyir, düzdür. Müəllim olmaqdan ötürü və yaxud da hər hansı bir peşənin sahibi olmaqdan ötürü nə eləmək lazımdır? Yəni, çox çalışmaq lazımdır. Və daha çox oxumaq lazımdır, düzdür. Eyni zamanda məktəb üzərində ən çox sevdiyi müəllimlərdən biri kimdir? Məktəb üzərində ən çox sevdiyim müəllim coğrafiya Elməkdin müəllim. Müsahibimizin sorğularını götürdükdə bildirdi ki, bütün təhsil sevər və təhsil verən müəllimlərimi çox sevirəm, başda Elməkdin müəllimim olmaq şərtilə. Müsahibimizin atası Ziya bəy gözəl bir ürək sözlərindəsin və Ziya bəyi dinləməyə çalışaq. Buyurun Ziya bəy. Daha yüksəklərdən gəlsin inşallah. Amin inşallah. Uğurları çox olsun. Ailə məktəbə qəbul olsun.